Hər kəsə salam, Ozident kanalına xoş gəlmisiniz. Toslar yadıza saldın önən mən video çəkmişdim ki, görəsən Qarağəhənə nə vaxt şəbəkəni çəkəcəklər. Yəni mobil şəbəkəni nəzərdə tutdum bizim operatorlardan. Və bu gün xəbərləri açanda əslində bir az şoka düşdüm nəyə görə? Çünki oxudum belə bir məqalə çıxıb Qarağəhədə ilk mobil rabitə və gördüm ki, artıq Azersel LTE şəbəkələrini quraşdırmağa başlayıb Qarağəhədə və çox sevindim həqiqətən. Və açdım Azersel səhifəsini, gördüm ki, həqiqətən də bu doğrudur. Yəni artıq Azersel ilk olaraq, deməli, şə, Qarağəhədə şəbəkəni qurmağa başlayıb. Onda söyləmək istəyirəm ki, amin şəbəkələr LT şəbəkələri, yəni 4G şəbəkələri quraşdırılır. Həqiqətən də çox sevindirici və tarixi bir günlərdir və gözləyirik ki, bu kimi xəbərlər bütün Qarabağdan eşidilə. Qarabağ Azərbaycandır. Növbəti videolarda görüşmək ümidə.